Hesab edirəm ki, Bakı-Sumqayıt-Şamaxı layihələri sizin şirkətinizin yüksək fəaliyyətini, səmərəliyini həqiqətən də nümayiş etdirir. Redaktor Nöqtas xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev fevralın 25-də Signify, əvvəlki adı Philips Lightning şirkətinin baş icraçı direktoru Erik Rondolatı və şirkətin rəhbərliyinin digər nümayəndələrini video formatda qəbul edərkən deyib. Bizim yeni planlarımız var. Biz artık diğer büyük şehirlerle ve elbette ki işğaldan azad olunmuş arazilerle bağlı bu planları müzakir etmişik. Biz her bir şehrin yeniden kurulması için baş plan hazırlayırıq ve küçelerin ışıklandırılması bunun mühüm bir hissesi olacaktır diye devlet başçısı vurgulayıb. Xocalı soyqırımının 29-cu il dönümü ilə bağlı Bakının bəzi yollarında nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyulacaq. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə APA-ya Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi, polis polkovniki Vagif Əsədov deyib. Onun sözlərinə görə Xocalı soyqırımının 29-cu il dönümü ilə bağlı Xətai rayonundakı Ana Harayı abidəsi önündə keçiriləcək anım tədbirində iştirak edəcək vətəndaşların təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Xocalı prospekti nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyulacaq. Bundan əlavə, Xocalı prospekti ilə kəsişən bütün küçə və prospektlərdə avtomobillərin hərəkəti məhdudlaşdırılacaq. Vagif Əsədov əlavə edib ki, Sabah Ana Harayı abidəsi istiqamətinə doğru Yusif Səfərov, Nəcəf Qulu Rəfiyev, Nobel prospekti və 10-cu zavod dairəsindən, eləcə də Xocalı prospekti ilə kəsişən bütün küçələrdə hərəkət edən avtomobillərin istiqaməti dəyişdiriləcək. Sözü gedən istiqamətlərdə nəqliyyatın hərəkətinin məhdudlaşdırılması bugün səhər saat 08:00-dan ziyarət başa çatana dek devam edecek. Rusya Prezidenti Vladimir Putin ile Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon söhbəti olub. Redaktor Nöqtaz xəbər verir ki, Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskovun verdiği məlumata görə danışıq Ermənistan tərəfinin təşəbbüsü ilə baş tutub və Ermənistandakı son vəziyyət müzakirə olunub. Putin Ermənistanda qayda qanun və sakitliyi qoruyub saxlamağın, vəziyyətin qanun çərçivəsində sağmana salınmağın vacibliyini qeyd edib. Bütün tərəfləri təmkinli olmağa çağırıb. Ermənistan Qarabağdakı müharibə zamanı İskəndər raket sistemlərindən istifadə etməyib. Axar Nöqtaz xəbər verir ki, bunu Rusiya Müdafiə Nazirliyinin rəsmisi Igor Konashenkov deyib. Digər tərəfdən obyektiv idarə etmə sistemi ilə təsdiqlədiyimiz etibarlı məlumatlara görə Qarabağdakı münaqişə zamanı bu tip raket sistemlərindən heç biri istifadə edilməyib. İskəndər raketlərinin bütün ehtiyatları Ermənistan ordusunun ambarlarındadır, Konashenkov bildirib. Xatırladaq ki, Nikol Paşinyan birin nöqtam saytına verdiyi sahibəsində. İkinci Qarabağ müharibəsində İskəndər operativ taktiki raket komplekslərindən Azərbaycana qarşı istifadə olunduğunu, lakin raketin partlamadığını demişdi. Paşinyan onu da vurğulayıb ki, Rusiya istehsalı olan bu raketlər istifadəyə tam yararlı deyillər, həmişə partlamırlar, məni tənqid etməyə çalışanlar qoy özlərindən soruşsunlar ki, İskəndər niyə partlamadı və ya niyə 10% partladı. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 126 yeni yoluxma faktı qeyd alınıb, 142 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 3 nəfər COVID-19-dan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 233.770 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 228.299 nəfər müalicə olunaraq sağalıb, 3.209 nəfər vəfat edib. Hazırda 2.262 aktiv xəstə sayı var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 5.438.000, bugünə qədər isə ümumilikdə 2.576.544 nəfər test icra olunub. Nikol Paşinyanı istifaya səsləyən Baş Qərargah rəisi Onik Qasparyan 1988-1990-cı illərdə SSR ordusunda xidmət edib. Qasparyan SSR-i dağıldıqdan sonra təhsilini Rusiya Müdafiə Nazirliyinin zabit kurslarında davam etdirib. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politolog Elxan Şahinoğlu qeyd edib. Politolog Qasparyanın Rusiyada təhsil alması və Kremlin adamı olmasını xüsusilə vurğulayıb.
Qasparya 1998-2001-ci illərdə daha 3 il Rusiya Silahlı Qüvvələrinin Akademiyasında təhsil alıb. Qasparyan 2008-ci ildə yenidən Rusiya Silahlı Qüvvələrinin Hərbi Akademiyasında 1 il təhsil alıb. Bundan sonra Qasparyan Ermənistan ordusunda müxtəlif vəzifələrdə çalışıb. Yəni onu Qasparyan hərbi dairini öyrənibsə, Rusiyaya borcludur. Rusiya hərbisi isə heç zaman xarici ölkələrdəki müdavimləri ilə əlaqəni kəsmir. Bəs Paşinyan niyə Rusiyanın adamını baş qərargah rəisi təyin edib? Elxan Şahinoğlu bu suala belə cavab verib. Maraqlıdır ki, baş nazir Nikol Paşinyan Rusiyanın adamını 8 iyun 2020-ci ildə baş qərargah rəisi təyin edib. Görünür, Paşinyanın başqa alternativi yox idi. Başqa maraqlı fakt isə ondan ibarətdir ki, Ermənistan ordusunun Azərbaycanın məğlub olduğunu Paşinyana məhz Qasparyan inandırıb və 10 noyabrda məlum bəyanat qəbul edilib. İndi isə Qasparyan məğlubiyyətə görə məsuliyyəti Paşinyaya yükləməyə çalışır. İşğaldan azad edilmiş ərazilərdə xidmət edən, o cümlədən hərbi hissənin yerləşdiyi, ərazinin iqlim şəraiti yüksəkliyi və digər məqamları nəzərə alınmaqla, hərbi qulluqçuların əmək haqlarına əlavələr əmsallar formasında ediləcək. Bununla bağlı adiyyatı qurumlar tərəfindən müvafiq fəaliyyət həyata keçirilib. Axar Neftaz xəbər verir ki, bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kamal Cəfərov reportu açıqlamasında deyib. Onun sözlərinə görə yaxın zamanlarda hərbi qulluqçuların əmək haqlarına əlavələrin verilməsi Nazirlər Kabinetinin qərarı formasında təmin ediləcək. Deputat həmçinin bildirib ki, hərbçilərin əmək haqları ilə bağlı məsələ Milli Məclisin deputatı kimi Müdafiə Nazirliyinə şifahi deputat sorğusu edərək adiyyatı komitə rəhbərlərinə məruz edib. Hərbi qulluqçuların statusu haqqında Azərbaycan Respublikasının qanununun 10.2-ci maddəsinə uyğun olaraq döyüş şəraitində döyüş əməliyyatlarında iştirak edən hərbi qulluqçulara həmin dövr üçün ödənilməli olan pul təminatı 2 qat hesablanıb və ödənilib. İtaliyanın Elektromagazin Online qəzetində Enrico Toselli'nin müəllifliyi ilə Xocalı qırğınından 29 il sonra Azərbaycanlar ədalət istəyir başlıqlı Xocalı soyqırımından bəhs edən məqalə dərc edilib. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu barədə Azərbaycanın İtaliyadakı səfiri məlumat yayıb. Bildirilib ki, müəllif 1992-ci ildə fevralın 25-dən 26-sına keçən gecə Ermənistan ordusu tərəfindən Azərbaycanın Xocalı şəhərində 63 uşaq, 106 qadın və 70 qoca olmaqla 613 mülki Azərbaycanlıya qarşı amansız qətliam törədilmiş Xocalı faciəsinin hər il anıldığını, sözü gedən qətliamı törədənlərin hələ də cəzasız qaldığını bildirib. Müəllif Xocalıda baş verənlərlə bağlı Avropa Şurası Nazirlər Komitəsinin və Avropa İnsan Haqları Məhkəməsinin fikirlərinə yer verərək bu kimi insanlıq əleyhinə amansız faciələrin beynəlxalq təşkilatlar tərəfindən qınanılmasının kifayət etmədiyini, bu faciələrin səbəbkarlarının cəzalandırılmasının vacibliyini vurğulayıb. Xocalı faciəsi tanıdılması üçün beynəlxalq səviyyədə addımların davam etdirilməsinin vacibliyindən söz açan müəllif, müxtəlif ölkələrin qanunverici orqanları tərəfindən Xocalı qətliamının qurbanlarını anmaq məqsədi ilə sənədlər qəbul edildiyini bildirib. Müəllif həmçinin 44 günlük vətən müharibəsi dövründə də Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanlı mülki şəxslərə qarşı müharibə cinayətlərinin törədildiyi, çoxsaylı mülki evlərin, məktəblərin, xəstəxanaların və digər strukturların hədəf alındığını qeyd edib. Məqalədə vətən müharibəsində Azərbaycanın öz torpaqlarını işğaldan azad etdiyi və həmin ərazilərdə yenidən sülh və əmin-amanlıq içində birgə yaşayışa nail olmaq istəyi, ancaq Xocalı qətliamının günahkarlarının nəhayət cəzalandırılmasını və qurbanların ailələrinə lazımi təzminatın ödənilməsini tələb etdiyi qeyd olunur. Ermənistanın baş naziri Nikol Paşinyan yürüşü dayandırdığını elan edərək tərəfdarlarını və siyasi qüvvələri məşvərətə çağırıb. Redaktor Nöqtaz xəbər verir ki, məlumatı RIA Novosti yayıb. Müxalifəti danışığa dəvət edən Nikol Paşinyan deyib, biz xalqın mövqeyini təsbit etdik. 10 minlərlə insan bizimlə birlikdə Respublika meydanında oldu. Mən hamıya bir daha məxməri inqilabın olmayacağını vəd edirəm. Onun sözlərini tərəfdarları alqışlarla qarşılayıb. Müxalifət liderlərindən sayılan Vazgin Manukyan isə deyib ki, Paşinyanla yalnız onun istefası məsələsini müzakirə edə bilərlər. Nikol Paşinyanın istefasını tələb edənlərin etiraz aksiyası davam edir. Prezident İlham Əliyev 2-ci Qarabağ müharibəsi zamanı ən vacib amillərdən birinin itkilərimizin az olmasını hesab edir.
Bunu İlham Əliyev Bakının Ramana qəsəbəsindəki yaşayış kompleksində şəhid ailələri və müharibə əlillərinə mənzillərin təqdim olunması mərasimində deyib. Dövlət başçısı bildirib ki, onsuz da biz bütün torpaqları azad edəcəkdik. Ancaq itkilər çox ola bilərdi, xüsusilə Kəlbəcər, Laçan istiqamətində. Artıq qış gəlmişdi, qar yağmağa başlamışdı. Orada bizim itkilərimiz çox ola bilərdi, ona görə düşməni hərbi yolla məğlub etdik. Torpaqlarımızdan qovduq, Şuşa şəhərini və digər şəhərləri işğalçılardan azad etdik. Ondan sonra Laçın, Kəlbəcər rayonlarını və Ağdam rayonunun bir hissəsini siyasi yollarla qaytardıq və artıq bizim nəzarətimizdədir, deyə Prezident əlavə edib. İlham Əliyev qeyd edib ki, 2-ci Qarabağ müharibəsində 3000-ə yaxın şəhidimiz olub. Mən o cümlədən bunların arasında mülki vətəndaşları da nəzərdə tuturam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizə onların yaxınlarını səbir versin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Bildirməliyəm ki, şəhidlərimizin qanı yerdə qalmayıb. Biz 1-ci Qarabağ müharibəsinin şəhidlərinin, 2-ci Qarabağ müharibəsinin şəhidlərinin qanını aldıq. Düşməndən intiqamımızı aldıq. Ərazi bütövlüyümüzü bərpa etdik və şəhidlərimizin əsas xatirəsini qəlbimizdə əbədi yaşadacağıq. Prezident İlham Əliyev 1-ci Qarabağ müharibəsində verdiyimiz itkilərdən də danışıb. 1-ci Qarabağ müharibəsində 12000-dən çox şəhidimiz olub və 4000-ə yaxın hərbçimiz itkin düşüb. Təqribən 16000 itkimiz olub və torpaqlarımız işğal altına düşüb. 2-ci Qarabağ müharibəsində şəhidlərimizin sayı müharibənin miqyasına görə həddindən artıq azdır. Əlbəttə, hər bir şəhidimizin xatirəsi bizim üçün əzizdir. Hər bir insanın həyatı qiymətsizdir. Nəzərə alsaq ki, geniş miqyaslı müharibə aparılıb və ilk günlərdən əks hücum əməliyyatı əslində hücum əməliyyatına çevrilib. Ermənilərin 30 il ərzində qurduqları istehkamları, 5-6 xətt müdafiə istehkamlarını və o bölgənin reliefini nəzərə alsaq, tam qətiyyətlə deyə bilərik ki, biz istədiyimizə az itkilərlə nail olduq. Hətta dünyanın aparıcı ölkələrinin hərbi ekspertləri təəccüb edirlər ki, biz torpaqlarımızı işğalçılardan belə az itkilərlə azad etdik. Nəyə görə? Çünki bütün əməliyyatlar planlaşdırılanda ən vacib amillərdən biri itkilərin az olması idi. Hər gün əməliyyat planını təsdiq edərkən o amil ön planda idi. Yeni Sabah Nöqtaz Profesör Siyasi Analitik Əli Abbasovla müsahibəni təqdim edir. Əli müəllim, Ermənistanda nə baş verir? Robert Koçaryanın Moskvaya son səfərindən sonra Ermənistanda Nikol Paşinyana qarşı aktivləşmə müşahidə olundu. Görünən odur ki, Koçaryan orada müəyyən danışıqlar aparıb. Bu tərəfdən isə Nikol Paşinyan Serj Sarkisyana cavab zamanı İskəndər raket sistemlərindən danışıb, bu silahların partlamadığını qeyd edib. Bununla da Moskvanı əsəbləşdirib. Ruslar buna qarşı kəskin reaksiya veriblər və nəticədə bugün Ermənistan baş qərargahı Paşinyana hakimiyyəti təhvil vermək üçün ultimatum verib, hazırda gərgin durum yaranıb. Artıq Paşinyan meydana çıxıb, tərəfdarlarını da küçələrə çıxmağa səsləyib. Bu, ona qarşı baş verə biləcək çevriliş cəhdinin qarşısını ala bilərmi? Meydanda olması yaxşıdır, bu onu göstərir ki, Paşinyan müqavimət göstərəcək. Əslində onun başqa yolu da yoxdur. Çevriliş ehtimalı nə dərəcədə realdır? Artıq proses başlayıb, bunun hansı ana qədər inkişaf edəcəyi məsələsi var. Üstəlik, ruslardan çox şey asılıdır. Bir var Nikol Paşinyanı qorxutmaq, bir də var ona qarşı güc nümayiş etdirmək. Bunlar fərqli hallardır. Paşinyanın erməni cəmiyyəti daxilində dəstək resursu nə dərəcədə sabitdir? Əvvəlki qədər olmasa da dəstəyi qalıb, problem ondadır ki, əgər Paşinyan gedəcəksə, bu zaman Qarabağ klanı yenidən hakimiyyətə qayıdacaq. Ermənistan erməniləri isə bunu qəti istəmir. Rusların xəbəri olmadan Ermənistanda belə proses baş verə bilərmi? Rusların xəbərləri var, amma ehtimal edirəm ki, onlar son qərarı verməyə bilər. Ola bilsin ki, hələlik Paşinyanı qorxutmaq məqsədi güdülür. Sadəcə Ermənistanda qeyri-stabillik elə səviyyədədir ki, hər şey ola bilər. Paşinyanın fiziki cəhətdən məhv olunması təhlükəsi varmı? Ermənistan mediasında bu kimi yazılara vaxtında rast gəlinib. Digər tərəfdən müxalifət başa düşür ki, problem bir nəfərdə Paşinyandadır. Əgər onu sıradan götürmək mümkün olarsa, bu zaman yollar açılır. Bir daha qeyd edim ki, Paşinyana sui-qəsdlə bağlı informasiyalar bir neçə gün əvvəl mediada müzakirə edilmişdi. Buna təsadüf kimi yanaşmaq da doğru deyil. İndi həm müxalifətin, həm də hakimiyyətin tərəfdarları küçələrə çıxıblar. Qan tökülə bilərmi? Ən pis halda dava ola bilər, qan tökülmə ehtimalını görmürəm. Ermənistan ordusu tam heyətlə Paşinyana qarşıdır, yoxsa söhbət yüksək çinli generallardan gedir. Problem ondadır ki, ordu rəhbərliyi əmr verəndə əsgər buna tabi olmalıdır. Əgər biri olmasa, tam başqa situasi ortaya çıxacaq. Bir qədər gözləmək lazımdır. Çox güman ki, bugün və ya sabah vəziyyət daha aydın formada ortaya çıxacaq. Hazırda Paşinyanın devrilməsi Rusiyanın maraqlarına uyğundurmu? Əgər Koçaryan Moskvada hansısa vəd və sözlər veribsə, mümkündür ki, Rusların mövqeyində dəyişiklik olsun.
Amma bunu demək çətindir. Güman ki, burada bir neçə istiqamətdə siyasət aparılır. Eləcə də bir neçə insandan istifadə edirlər. O cümlədən Koçaryandan. Həm də belə situasiya olanda tərəflər daha çox vədlər güzəşlərə hazır olur. Ruslar belə halda daha çox güzəşlər əldə edə bilər. Sizcə bütün bu proseslərin səbəbi Paşinyanın İskəndər kompleksləri ilə bağlı bəyanatının nəticəsidir? Yox, məncə bundan sadəcə istifadə etdilər. Yəni İskəndər raketləri sadəcə bəhanə oldu. Paşinyan nəsə deməli, cavab verməli idi. Onun da cavabı çox ağır oldu. Paşinyan nə qədər hakimiyyətdə qalsa, bir o qədər bizim üçün yaxşıdır.